Salam aleyküm. Hardayam? Hökməli Qob yolunayam. Evə bax. Ev yoxdur ki. Ha, arxasındadır. Darvazaya bax. Darvazaya bax deyəcəyim. Darvazadan bilinir ki, yəni şəxs tikili evdir. İndi evə bax. Evin qapısına bax. Yəni ev adamla danışır. Həqiqətən də gözəl proyektdir. Bax, bura qədər betondur. Evi splaşnoy betondur. İndi o hamısını göstərəcəm, başa salacağam. 3 sotun içərisindədir bağı. Burada ayrıca deyir özüm üçün bağ yaratmışam. Orada ağaca dək. Onu da deyir bağlatdıracağam o düşən yeri. Heç yəni pəncərə görməyəcək də. Evet. Obşi böyür başına fırlana bilsən, podvalı genişdir. Sırf özünə tikdiyi evdir. Yəni, qiyməti də yaxşı deyir, hər şeyin bahalısından istifadə eləmişəm. Həqiqətən də elədir. Qapısına bax, 3000 dedi qapıya vermişəm, nə qədər vermişəm. Splaşno yuxarıya bax, ikinci mərtəbəni qaldırmaq üçün splaşda bütün otaqlar üstü monolit betondur. Yəni özü bir stol nə qədər pul eləyir. 39 min deyir, 500 pul qoymuşam, amma qoyduğundan aşağı satır. Burada bir dənə yataq otağıdır. Yataq otağı zaldan da böyüdür. Yəni, bəzi evlərin zalından da böyüdür. Burada bir dənə böyük zalıdır. Ölçülər çox genişdir. Pəncərələr, yaxşı pəncərələr qoyulub. Normal pəncərəsi öz həyətini görür. Qiyməti haqqında da məlumat verim. O yuxarısını görürsünüz də. Bütün monolitdir. Qiyməti 35.500-ə verir. Yəni bundan sonra bura 10.000 qoy, köç yaşa. Maksimum bundan söhbət gedir ha. 10.000 qoy. Çünki şkaturuna qədər vurulub. Burada da bir yataq otağıdır. Ölçülər genişdir. Ölçülər genişdir. Buradan bana çıxmaq üçün xod, burada ayrıca paltar dəyişmək otaq, bir dənə də burada hamam sanuzelidir. Hamam sanuzeli çox genişdir. Yəni, qiyməti yaxşı, evin özü yaxşı. Valla keyfiyyət axtarırsansa bura özüdür. Koridorun genişliyində bir dənə arxadan çək koridoru bir dənə düşsün. Koridorundan bilinir ki, elə ev özünə tikilən evdir. Varata yaxşı, qapı yaxşı, yəni hər şeyin yaxşısından qoyduruq. Əlaqə saxlayın inşallah o qiymətə görə gözəl variantdır. Kimin evini satırsa xəbər eləsin. Evin ünvanını da başa salım sizə. Hökməli Qob yolunda Megastor var. Megastorun arxasına hardasa bir 600 metr yuxarı qalxsan oradadır. Yəni ünvan haqqında da məlumat verilib. Marşrut 20 metri ilə işləyir. Soldan marşrut işləyir. Yəni əlaqə saxlayın. 3 sotun içərisində bu kvadratda, bu keyfiyyətdə ev gec-gec çıxır. Sağ ol.